Salam dəyərli abituriyentlər. Mən bu gün istəyirəm sizlər üçün nitro birləşmələr və aminlər anilin bölməsinə aid olan test nümunələrinin bəzilərinin izahatını verim. Uşaqlar, başlayaq birinci sualdan. Dir nitrobenzolun dəmir qırıntısı və xlor turşusu vasitəsilə reduksiyasından hansı maddə alınır? Bu artıq uşaqlar nəzəriyyədir, anilinin alınmasıdır. Nitrobenzoldan dəmir qırıntısı və xlor turşusu vasitəsilə reduksiya etdikdə anilini almaq mümkün olacaq. İkinci sualda deyir ki, anilinin artıq miqdarda götürülmüş brom ilə reaksiyasının son məhsulu hansı birləşmədir? Ümumiyyətlə uşaqlar, fenolda da, anilində də maddə ümumiyyətlə reaksiyaya daxil olursa, burada 2 4 6 dən əvəz olunma baş verəcək. Yəni tri söhbəti axtaracaq və 2 4 6 rəqəm axtaracaq və bu da yalnız və yalnız A variantında vardır ki, 2 4 6 tribrom anilin alınacaq. 3-cü sualda nə deyir? Deyir, hansı maddənin 1 molunun həcmi normal şəraitdə 23.4 litrdir? Uşaqlar, hansı maddələrin 1 molunun həcmi normal şəraitdə 23.4 litrə bərabər olar? Təbii ki, qaz halında olan maddələr və mən görürəm ki, A bəndində spirt verilir. Spirt nə olacaq? Maye halında. Burada amin turşu verilib, amin turşular bərk haldadır, bu ola bilməz. Və burada turşu verilibdir mənim üçün, bu ola bilməz, maye halındadır. Və C6H5NH2 anilindir, yağlı təhər mayedir və doğru cavab olacaq, B variantı olacaq. Metilamin, etilamin, baxın, ümumiyyətlə metilamin, etilamin testlərdə çox düşür. Hansı maddə normal şəraitdə qaz halındadır, lakmusu göyərdir, onda metilamin, etilamin cavabını axtaracaqsınız. Amma deyər ki, hansı maddə adi şəraitdə bərk haldadır, lakmusu göyərdir desə, onda amin turşu axtaracaqsınız, amin və turşu qrupu olan və NH2-nin sayı 2 və daha artıq olsun, yəni COOH-ın sayından daha artıq olsun. 4-cü sualda nə deyir? Deyir, orta nitrotololun quruluş formulunu müəyyən edin. Ümumiyyətlə, uşaqlar, tolol oydur ki, məsələn, deyətdə benzol nüvəsindən CH3 qrupu çıxsın, yəni metil radikalı çıxsın və orta vəziyyətdə olacaq və nitro dediyinə görə yenə O2 birləşəcək. Mən burada görürəm ki, E variantında uşaqlar, bu para nitrotololdur, görürsünüz? Parasına düşüb. Baxın, parası yarısına düşübdür. Bu para nitrotolol olacaq. Orta nitrotololdur ki, CH3-ü çıxsın. Məsələn, bu metanitrotololdur. Arada bir karbon atomu boş buraxılırsa, bu metanitrotolol olacaq. Və orta nitrotolol gördüyünüz kimi D variantı olacaq. Baxın, bu tololdur və bu orta vəziyyətdə olan nitro qrupdur. Deməli, doğru cavab olacaq D variantı. Cavab olacaq. Və 5-ci sualda deyir, para nitrotololun formulunu müəyyən edin. Elə A variantı olacaq uşaqlar. Baxın, parasına düşüb. Düz para hissəsinə düşən tololdur və nitro birləşməsi var. Oldu, para nitrotololun formulu olacaq. 6-cı sualda uşaqlar nə deyir? 6-cı sualda deyir ki, molekulunda 2 ədəd ikili karbon atomu olan birli amini göstərin. Yadınızda qalsın, birli amin deyirsə NH2 olan birləşmələri axtaracaqsan. Deməli, burada N var, ola bilir. NH2, NH2 bu ola bilər. NH ikili amindir. NH'ı harda gördün? İkilidir. NH2-ni harda gördün? Birlidir. N harda gördün? Üçlüdür. Məsələn, bu üçlüdür, ikilidir. NH'lar olan ikilidir. NH2 birlidir, bu da birlidir. Və 2 ədəd ikili karbon atomu deyirsə, məsələn, bu karbon birliyi ikilidir, bu karbon ikilidir. Ancaq bu karbon birlidir. Yalnız bir karbon atomuna birləşib. Hər birləşmələrini saymırıq. Burada məsələn, ikiliyə aidiyyəti yoxdur bu karbon atomu. Onda Bakı variantı getdi. Doğru cavab olacaq C variantı. 2 ədəd ikili karbon atomu var. Baxın, buyurun uşaqlar. Bu karbon birli ikilidir. Baxın, bu ikilidir. Bu da birli ikilidir. Nə olsun ki, 3 dənə xətt çıxıbdır. Və birli amində olanda NH2 olan birləşmə olmalıdır. Növbəti sualımıza baxaq uşaqlar. Deyir, molekulunda 1 ədəd ikili karbon atomu olan birli amin. Məlumə deyib ki, birli amin üçün NH2 olan axtar. Onda bu ikilidir. Silirəm. NH olursa, yəni C variantında görürəm. Bunu siləcəyəm. NH2 tamam, bu birlidir. NH2 tamam, bu birlidir. Bu isə üçlüdür. N olan da üçlüdür. Və bir ədəd ikili karbon atomu. Gəlin, baxaq. Bu karbon birliyi ikilidir. Baxın, bu karbon ikili karbondur. Bir, iki karbon atomuna birləşib. Deməli, doğru cavab olacaq E variantı. Niyə Bakı olmaz? Burada ikili karbon atomu yoxdur. CH5 atsan, CH3, CH2, NH2 şəklində yazılacaq. Və burada görəm ki, bu karbon da birlidir. Bu karbon da birli karbon atomuna aid edilir. Ümumiyyətlə, uşaqlar, 8-ci sualda, bu tip suallarda uzun sözün qısası, mən şagirdlərə belə izah verirəm. Transkripsiyanın içərisində yazılan istənilən birləşmədə, əksərən birləşmələrdə donor akseptor rabitəsi olur uşaqlar.
Və donor belə transkripsiyanın içərisində verilən birləşmələri biz yalnız və yalnız duzlara götürəcəyik. Nələri götürəcəyik? Duzlara. Transkripsiyanın içərisində bir maddənin yazılışını gördün. At duzların içərisinə. Deyir maddəsi hansı tip birləşmələrə aiddir? Doğru cavab olacaq duzlara. Eləcə də bu maddəsi hansı tip birləşmələrə aiddir? Götürəcəyəm duzlar cavabını. Deyir hansı birləşmə bromid turşusu ilə qarşılıqlı təsirdə olur? Bu birinci qrupun qəbul sualıdır uşaqlar. Ümumiyyətlə mən sizə, yəni dəyərli şagirdlər, siz bilirsiniz ki, mən sizə dərs dediyim müddətcə mən sizə bu formada nəzəriyyəni belə deyim də izah verirəm ki, turşu ilə baxın bromid turşusu ilə turşu ilə girən əks tərəf olmalıdır. Əks tərəf isə əsası xassəli olmalıdır. Üzvü maddələrdir bütün cavablarda da. Üzvünün də əsasisi olan nədir? NH2 olan birləşmələrdir. Və salam doğru cavab olacaq C variantı. Və yaxud da uşaqlar fikir versəz 11-ci sualda deyir, hansı birləşmə xlorid turşusu ilə qarşılıqlı təsirdə? Turşu ilə girən hansı birləşmə olar? Əks tərəf olar, əsası xassəli. Əsası xassəli birləşmə burada hardadır? Doğru cavab A variantı olacaq. İndi uşaqlar 12-ci suala gəlin baxaq. 12-ci sualda deyir ki, eyni şəraitdə hansı maddənin molekulları H-xloru daha asan birləşdirir? Turşunu özünə daha asan birləşdirirsə, deməli bunun əsası xassəsi ən güclüdür. Əsası xassənin ən güclü olması üçün amin olsun, adi radikalın sayı çox olsun. Aromatik nüvənin sayı yox ha, onda A ola bilməz, B ola bilməz, Y ola bilməz. Adi radikalları olan birləşmələrə baxıram və sayı nə qədər çox olarsa, bir o qədər əsası xassə güclü olsun. Burada 2 dənə dimetil amindir, amma burada metil amindir. Onda di olanı daha güclü olacaq və daha güclü əsası xassəsi olan birləşmə turşunu özünə daha asanlıqla birləşdirmək qabiliyyətinə malikdir. Eləcə də uşaqlar 13-cü sualda deyir hansı maddə molekulları H-bromu daha çətin birləşdirir. Daha çətin birləşdirir ona görə ki, əsası xassəsi zəifdir. Əsası xassəni müqayisə eləsə, adi radikala malik olanla aromatik nüvəyə malik olanı müqayisə eləsə, aromatik nüvəsi olan, CH5-i olan amillər daha zəif əsaslardır. Və burada onda mən baxıram ki, aromatik nüvə bizə dənə Bakı variantındadır. Adi radikallar nə qədər olsa NH3-sə bundan qüvvətli olacaq. Əsası xassəcə, deməli doğru cavab olacaq Bakı variantı. Və CH5 2 dəfə yazılsaydı NH, onda mən CH5 2 dəfə olana, yəni adi radikalının sayı, adi CH3-lərin sayı nə qədər çox olarsa əsas xassə daha güclüdür. Məsələn, bu maddələrin içərisində ən güclü xassə, əsas xassə D variantına aiddir. Ən zəif əsas xassə isə Bakıya aiddir. Ona görə də əsas xassəsi zəif olduğuna görə H-bromu da özünə daha çətin şəkildə birləşdirəcək. Deyir, hansı maddə anilinlə reaksiyaya daxil olmur? Anilin nədir uşaqlar? CH5NH2 nə xassəlidir əsası? Yeganə amindir ki, lakmusun rəngini dəyişmir. Yeganə amindir ki, bromla reaksiyacını bromlu suyu rəngsəşdirir və bromla təyin edilir. Və hansı maddə anilinlə reaksiyaya daxil olmaz? Əsası xassəli isə nə ilə girməz? Əsaslarla və əsası oksidlərlə. Özü özünküsü ilə qısa formada desək, deməli doğru cavab olacaq nə? Reaksiyaya daxil olmur. D variantı əsas axtaracaq. Və yaxud da 15-ci sualda hansı maddə anilinlə reaksiyaya daxil olmur? C variantı olacaq. Əsaslar və əsas oksidlərlə reaksiyaya daxil olmaz. 16-cı sualda deyir ki, anilinin xlorid turşusu ilə qarşılıqlı təsirindən məhsulu hansı sinfə birləşmə? Anilin əsası xassəldir, üzərinə turşu gəldi. Əsasların üzərinə turşu gələndə biz ümumi kimyədə deyirdik nə alınır? Duz. Deməli bu da elə eyni ilə duzlar bölməsinə aid ediləcək. 17-ci sualımıza baxırıq uşaqlar. Qəbul suallardır bunlar birinci qrup üzrə. Hansı birləşmələrdən biri nitro birləşmələr? Nitro birləşmələr keçən dərsdə də izahatını vermiş. Radikalı NO2 birbaşa birləşirsə nitro birləşmədir. Oksigen vasitəsi ilə birləşsə bu mürəkkəb efirdir. Deməli bu nitro birləşmədir. Digər isə aminlərə aiddir. Amin üçün NH2, NH, yəni N olan birləşmələri seçəcək. Radikalı NO2 birbaşa birləşsin. Aha, deməli A variantı uyğun gəlir. Nitro birləşmədir və radikala birbaşa NO2 birləşib, yəni bu ortada oksigen yoxdur və digəri isə aminlərə aiddir. Buyurun. Propil amin elə doğru cavab olacaq. A variantı. Niyə Bakı variantı olmaz? Amin turşudur bu. Aminə aid edilmir. Mənə amin turşu soruşmur. Niyə C variantı olmaz? Oksigen NO2 ilə birbaşa deyil, dolayı birləşib. Daha sonra NO2 radikala birbaşa deyil, oksigen vasitəsilə birləşib. Bu mürəkkəb efirdir. Niyə D olmaz? Hər ikisi aminlərə aiddir. Niyə də Y olmaz? Dedi ki, bayaqları mürəkkəb efirlərə aid edilir.
18-ci sualımıza baxaq uşaqlar. Deyir, hansı birləşmələrdən biri nitro birləşmələrə? Nitro, aha, NO2 birləşsin, özü birbaşa birləşsin. Digər isə amin turşu. Amin turşu odur ki, amini olsun və turşu qrupu olsun radikala birləşən. Deməli, amin turşu deyirsə, NH2 və COOH axtaracam. Nitro birləşmə deyirsə, NO2 birbaşa birləşən axtaracam. Baxın, C variantını uşaqlar. NO2 birbaşa radikala birləşib nitro birləşmədir. Bu isə amin turşu. Baxın, amin turşu və lakmusun rəngində rəng olacaq. Təbii ki, burada dəyişməyəcək, çünki hər ikisinin sayından bir dənədir. Belə deyək də, heçsiz olacaq söhbət. Deyir, 19-cu sualda görə nə deyir uşaqlar? 19-da deyir ki, hansı birləşmələrin hər ikisi aminlərə aiddir? Amin üçün sən N axtar, NH axtar, NH2 axtar. Və salam, radikala birləşmiş olsun. N, NH2, N, baxın, baxın, D variantına baxın uşaqlar. N, CH3, 3 dəfə N, CH3, 2 dəfə NH. Bu üçlü amindir, bu isə ikili aminə aid edilir. 20-ci suala baxır uşaqlar. 20-ci sualda deyir ki, hansı birləşmələrdən biri nitro birləşmələrə, digərisi aromatik aminlərə aiddir? Axırıncı illərdə qəbula düşüb, nitro birləşmə deyirsə, NO2 birbaşa birləşsin, tamam, bu uyğun gələr. Aromatik da amin deyirsə, bəli, CH5 nüvəsi olsun və amin qrupu olsun, NH2 olsun, N olsun, NH olsun. İndi orada CH5-in sayından asılıdır ki, NH2 və yaxud da NH və yaxud da N formasında yazılsın. Doğru cavab olacaq Bakı variantı. Uşaqlar, növbəti sualımıza baxırıq. Deyir, üçlü amini göstərin. Üçlü amin üçün müəllimə deyib N axtar, təkcənə N olan axtar. Uşaqlar, baxın, görün, hansı doğru cavab olacaq. Üçlü amin olacaq. Üç radikala birləşən azot atomu olsun. İkili amin deyirsə NH axtar. Və ikili amin NH deyirsə burada N-dir, üçlüdür, N-dir, üçlüdür. NH2-dir, birlidir. NH2-dir, birlidir. Deməli, doğru cavab Y variantı olacaq. 23-də nə deyir? Üçlü amini göstərin. Üçlü amin deyirsə, N-lə yazılanı göstərəcəm. Elə doğru cavab, elə iş baxışda A variantını görürəm. Görürəm ki, 3 dənə radikalı özünə birləş. Fikir verin uşaqlar. Baxın, çaşdırıcı üsuldur. Uşaq deyir, N-dir. Mənimə üçlü amindir. Ura cavabı tapışam. Xeyr, uşaqlar. Burada 2 radikala birləşib. Bu NH-dır, ha? Açıq şəkildə sizə göstərmişdir. Yəni, bu şeylərdə bir balaca diqqətli olmaq lazımdır. 24-cü suala baxırıq. Deyir, hansı sinif maddələr aminlərlə duz əmələ gətirir? Amin əsası xassəlidirsə, duzu nə zaman verəcək bu reaksiyada? Təbii ki, üzərinə əks tərəf gəlməliyik. Nə? Turşu gəlməliyik. Gör, haradadır turşu cavabı? D variantındadır. 25-də deyir, hansı maddələr turşularla duz əmələ gətirir? Turşu ilə duz əmələ gətirən əsası xassəli olmalıdır. Üzvün də əsası xassəli, sırf əsası xassəli olanları nələrdir? Aminlərə aid edilir. 26-cı sualda nədir? Deyir, ikili amində amin qrupu neçə karbohidrogen radikalına birləşir? İkili amin odur ki, amin qrupu iki radikala birləşir. Doğru cavab A variantı. Üçlü amində isə təbii ki, amin qrupu neçə karbohidrogen radikalına birləşəcək? 3 karbohidrogen radikalı ilə birləşəcək. Deyir, metil amin. İndi əlimə baxın uşaqlar. Metil amin də deyirsə NH2. D desəydi NH, TD desəydi N-lə yazacaqdım. Və molekulunda atomların sayı 3, 4, 5, 6, 7 dənədir və NH2 olduğuna görə neçəli amindir? Birli amin olacaq. Eləcə də 29-cu suala baxa bilərik uşaqlar. Etil amin. Baxın, etil CH5 amindir NH2. Birli amindir. 2, 3, 5, 8, 9, 10 dənədə atomu vardır. Və olacaq birli amin 10 atomlu. D doğru cavab C variantı olacaq. Keçək növbəti sualımıza. Növbəti sual da uşaqlar bu tipdə suallardır. Dimetilamin, dimetilamin. Deməli, CH3-dən 2 dənə olacaq. D dediyinə görə ikilidir. Deməli, NH-la yazılacaq. Baxın, gəlin uşaqlar. Baxırsınız mı? Burada azot 2 variantdır. Bu yanlış ümumiyyətlə formuldur. Dimetilamin, tamam. İkilamin. Elə doğru cavab A olacaq. Niyə C olmaz? Dimetilamin, amma birli yazdığına görə səhvdir. İkili radikala birləşib, ikilidir. C də ola bilməz. Niyə D ola bilməz? Deməli, burada baxıram ki, üçlü amin yazıb. Xeyr, üçlü amində NH-nə yazılmır, N-nə yazılır. Niyə Y ola bilməz? NH2 birli amindir, mənə ikili amin deyib. Və yaxud da növbəti suala baxırıq uşaqlar. D, etil amin, CH5 iki dənə olmalıdır. Baxın, CH5, D etil, bu da olsun amin. Və NH-nə iki dənə radikal birləşdi deyə, sanki elə bir NH3-dən uşaqlar əvəz olunma gedir də radikallarla. İki radikal çıxsa, iki hidrogen çıxanda bir hidrogen qaldı, NH oldu. Və iki radikala birləşdi.
birləşdiyinə görə ikili aminə aid olacaq. Eləcə də növbəti 32-ci suala baxa bilərik uşaqlar. Dimetil, etil, amin. Dimetil ikisi burada var. Metil deməli 3 karbonludur, 3 radikallıdır. Dimetil, etil, amin. Baxın uşaqlar, dimetil fikir ver. Etil, amin uyğun gəl, amma ikili amin yanlışdır. Endirsə üçlü olacaq. Dimetil, etil, amin ve üçlü amin doğru cevab olacaq. Bakı variantı. Görürsünüz mü? 3 radikal var burada. Dimetil, hərəsi bir karbonludur. Dimetil deyirsə 2. Etildə də təzdən əlavə belə bir radikal da var. Olacaq cəmi sayı 3 radikalla birləşmiş üçlü amin olacaq bu variantda. 33-cü suala baxırıq uşaqlar. Metil, dietil, amin. Metil, dietildir. Buyurun. Baxın, metil, dietil. 2 dənə olmalıdır və üçlü amindir. Bəli, N-nə yazandır. Doğru cavab olacaq. Bakı variantı. Deyir, hansı reaksiyadan duz alınmır? Uşaqlar, biz ümumiyyətlə D variantdan baxın, aldehiddir, oksijenləşməsidir, gümüş yüzgü reaksiyası. Deyirdim, bunda, burada dünya dağılmır, bir dənə bu oksigeni gətirib bura yazırsan. Alınır CH3, COOH, plus 2 argentum çökəcək. Deyir, hansı reaksiyadan duz alınmır? Baxın uşaqlar, bu aldehiddir, aldehid birləşməsidir. Üzərinə argentum 2 oksijenləşdirirlər. Aldehid də oksijenləşəndə nəyə çevrilir? Karbon turşusuna. Və neçə karbon görürsənsə, elə həmən o qədərli də karbonu olan belə deyək aldehidi tapacaqsan. 35-ci sualımız uşaqlar məsələdən ibarətdir. Həllini izahatını vermək istəyirəm sizə. 35-ci sualda nə deyir? 35 deyir ki xlorid turşusundan H xlordan metil amin buraxılmışdır. CH3 NH2 buraxılmışdır. Və mən bilirəm ki, uşaqlar, buradan nə alınacaq? CH3, NH3, xlor birləşməsi alınacaq. Və uşaqlar, mənə nə deyir? Mənə deyir ki, deməli, xlorid turşusu məhlulundan metil amin buraxılmışdır. Tamam. Və reaksiya nəticəsində 13,5 qram duz deyir. Budur duz. 13,5 qram duz əmələ gəlibdir. Altına yazacağım 67,5, yəni nisbi molekul kütləsi olacaq. Deyir, bu zaman reaksiya neçə litr metil amin daxil olmuşdur. X litr. Bura nə yazacağım? 22,4 litr yazacağım. Və hesablayırsa uşaqlar aldığınız cavab sizin məsələnin doğru cavabı sayılmış olacaq. Səhifə 296 35-ci məsələdən söhbət gedirdi. Kestir uşaqlar növbəti sualımızın izahatına. Növbəti sualda gəlin görək nə deyir? Deyir ki deməli, etil amini amoniakdan necə fərqləndirmək olar? Mən şuna bunu özümə məxsus olan dərs vəsaitimdə qeyd eləmişəm yadda saxlı olaraq. Etil amini amoniakdan necə fərqləndirmək olar? Etil amin istər-istəməz yananda burada karbon qazı, azot və su ayrılacaq. Amoniakın yanmasından isə azot və su ayrılacaq. Və amoniakdan fərqli olaraq burada etil aminin yanması zamanı karbon qazı əmələ gəlir ki, karbon qazda əhənşi suyu buraxmaqla əhənşi suyun bulanması reaksiyasından bilərəm ki, burada bir qabda etil amindir, digərinsə amoniakdır. Amoniak isə əhənşi suyu, yəni yanma məhsulu azotdur. Azot heç bir mürəkkəb maddə ilə girmir və əhənşi sudan reaksiyaya daxil olan bir belə deyək də reaksiya çıxışı yoxdur. Deyir, anilini metil aminin suda məhlulundan necə fərqləndirmək olar? Anilin də amindir, metil amin də amindir. Amma anilin yeganə aminlərə aid edilən birləşmədir ki, lakmusun rəngini dəyişmir və görürəm burada doğru cavab C bəndidir. Və istənilən amin lakmusu bu metil amin göyərdəcək, anilin isə lakmus kağızının rəngini dəyişə bilmir. Keçdik 38-ci sualımıza. Hansı reaksiya tənliyi fenil aminin əsası xassəli olduğunu göstərir? Uşaq, bir şeyin xüsusiyyətini xassəsini sübut eləmək üçün ona əks tərəf gəlmək lazımdır üzərinə. Və mənə deyirsə, fenil aminin əsası xassəli olduğunu sübut elə. Turşu reaksiyaya girən axtaran. Baxın, görün, hansı reaksiyada turşu reaksiyaya daxil olmuşdur? Y variantında. Eləcə də 39-da hansı reaksiya tənliyi fenil aminin əsası xassəni sübut edirəm, əks tərəfindən turşu ilə doğru cavab olacaq Bakı variantı. Məsələn, belə bir sual uşaqlar, fenola da aid olan belə bir sual vardır ki, fenolun biri ki, digər adı karbol turşusudur və fenolun turşuluq xassəsini sübut eləmək üçün üzərinə nə gəlməsən? Əks tərəf, yəni əsas və yaxud da qələvi gəlmək lazımdır. 40-cı sualda uşaqlar nə deyir? 40-cı sualda deyir ki, hansı maddə tolol və anilinlə reaksiyaya daxil olur? Və mən uşaqlar burada doğru cavab olaraq o saat görürəm ki, burada doğru cavab Bakı variantıdır. Tolol da bromla reaksiyaya daxil olunda 2, 4, 6, tribrom belə deyək də
tolol əmələ gətirir. Anilin də eyni ilə 2-4-6 tribrom anilin birləşməsi əmələ gətirə bilir. Deyir, hansı maddə benzol və anilinlə reaksiyaya daxil olur? Hansı maddə benzol və anilinlə reaksiyaya daxil olur? Burada D variantı olacaq. Çünki benzol kalium OH ilə girməz, eləcə də anilin əsas xassələri girməz, NH üçün girməz. H-klorla benzolun girməyi biraz problemdir, yəni getməyəcək anilin əsas xassələri girər və eləcə də natrium cavabı, yəni belə deyək də metaldır və reaksiyaya daxil olmayacaq. Deyir, hansı reaksiya getmir? Məsələn, baxıram ki, uşaqlar, burada anilin verilmişdir. Anilin nə xassələrdir əsası? Nəyinlə girməz? Özü-özünküsü ilə fikir verir, əsaslarla reaksiyaya girməsini göstərir. Deməli, bu reaksiya nə edəcək? Reaksiyaya daxil olmayacaq. Digər sualımıza baxa bilərik, 40-ca hansı reaksiya deyə getmir. Yenə baxıram ki, anilində NH2 varsa, o saat bilirəm ki, əsas xassələrdir. Nə ilə girməz? Özü-özünküsü ilə. Sonra nə ilə reaksiyaya daxil olmaz? Oksigensiz duzlarla və doğru cavab olacaq, C variantı olacaq. Və 44-də baxırıq, fenil amin artıq miqdarda götürmüş bromla reaksiyasına hansı birləşmə? Fenil amin anilinin digər adı uşaqlar. Fenil amin bromla reaksiyaya daxil olanda 2-4-6 tribrom və fikir versəm, burada fenoldur. Fenolu adiyyatı yoxdur. Tribrom anilin əmələ gətirəcək. Və 45-ci sualda nə deyir? Deyir, maddələrin əsası xassələrinin artma sırası. Əsası xassələrinin artma sırası olur ki, adi radikaldan çox olsun və üçlü olsa daha yaxşı olar. Aha, burada səhvlik var. NH3 burada, CH5, NH2 burada yerləşməlidir. A səhvdir və burada görək nə səhvdir? Burada üçlü amin də tamam güclüdür, nəinki birli aminlən, o da aminəkdən və burada doğru cavab olacaq Bakı variantı uşaqlar, diqqətli olsanız. 46-cı suala baxırıq, hansı maddələrin əsas xassələrinin azalma sırası. Azalma sırası deyilsə, adi radikalı çox olanı axtaran, baxın A və B variantında var, sonra keçirsə CH5-dən bir dənə olanı olar, sonra NH3-də, sonra CH5, NH2-yə, bəli, doğru cavab olacaq Bakı variantı. Çünki aromatik nüvəsi olanla adi radikalı olan aminlər arasında NH3 bilə deyək də gəlib dayanır. 47-ci məsələyə baxın uşaqlar. 47-ci məsələdə görək nə deyir? 47-də deyir ki, hidrogen xlorid qazı metil aminin suda məhuluna baxın uşaqlar elə həmən bu məsələ aid olandı. Xlorid turşusu metil aminindən buraxılmışdır və bu zaman deyir ki, 27 qram duz əmələ gəlmişdir. Baxın, burada 13.5-in yerinə 27 qram yazacaq. Bir balaca diqqətli olaq. Baxın uşaqlar, burada NH2 pozulmuşdur. Hə, 27 qram deyir duz əmələ gəlmişdir. Reaksiyaya neçə litr hidrogen xlorid daxil olmuşdur və məndə burada metil aminin deyil H-klorun litrini istəyir. X litr daxil olmuşdur və gözüm gör ki, bura neçə deyir? 22.4 litrə bərabərdir. Eyni ilə də uşaqlar 48-ci sualda da eyni məsələdir. Rəqəm fərqi var burada. 49-cu suala baxır uşaqlar. 49-cu sualda görək nə deyir? 49-da deyir ki, 49. Deməli, 49-da deyir ki, hansı birləşmə H-klorla reaksiyaya daxil olmur, turşu ilə girmir. Turşu ilə girməyən özü-özünküsü xüsusiyyəti olar. Və indi uşaqlar, baxın burada, birinci görəm NH4 xlor H-klorla girməz, bu olmaz. Deməli, bir doğru cavabdır. Mənə reaksiyaya girməyən axtar. NH3 əsası xassələrdir, H-klorla girə. NH2 olan birləşmə əsası xassələrdir, H-klorla girə. Bir də ikinci reaksiyam daxil olmaz uşaqlar. Artıq burada belə deyək, duz əmələ gəlmişdir və doğru cavab olacaq 1-2 doğru cavab Y variantı olacaq. Və 50-ci sualda nə deyir? Birli, ikili və üçlü amillərin sayını müəyyən edin. NH2-dirsə birlidir, birli. NH-dirsə ikili. N ilə yazılan gördüyümü bu da olacaq üçlü. Vəsələ, bu neçə əldir? NH2 gördüm, neçə əldir? Birli. NH2 gördüm, neçə əldir? Birli. N gördüm, təkcə, neçə əldir? Üçlü. NH2 gördüm, neçəli olacaq? İkili olacaq. Bu qədər sadə və bəsit formada testlərin izahatıdır və düşünürəm ki, bu il bu bölmədən sizə qəbula mütləq olaraq sual ayrılacaqdır.